Yandaş media ordumuzun Xan kəndinə girmək ərəfəsində olduğunu, Azərbaycan rəhbərliyinin yeni qəfəs 3 əməliyyatına hazırlaşdığını deməkdədir. Sizcə yeni antiterror əməliyyatı, hər halda yandaş mediası bunu məhz belə adlandırır, bölgəyə nə vəd edir, bu retorika nədən ötürüdür və ABŞ dövlət katibi Blinken həm Azərbaycan, həm Ermənistan liderlərinə zəngi əslində nəyin göstəricisidir? Sevinç xanım, əlbəttə ki, Azərbaycan ərazisində erməni silahlı qüvvələri ola bilməz. O separatçı qurumun nəzarətində olan 10-15 minlik həmin o silahlı dəstə mütləq tərksilah edilməli ya da ölkəni tərk eləməlidir. Əlbəttə ki, Azərbaycan ərazisində Rusiya ordusu qala bilməz. Həm o dırnaqarası sülhməramlılar Qarabağı tərk eləməlidir, həm də o Qarabağdakı separatçı rejimin nəzarətindəki silahlı dəstələr Azərbaycan ərazisini, Qarabağ ərazisini tərk eləməlidir. Bu məvrədə elə bilirəm ki, Azərbaycanda fərqli fikir yoxdur. Yəni, biz müxalifətin də fikri bundan ibarətdir ki, mütləq həmin qüvvələr tərksilah edilməlidir. Azərbaycan qanunları tam olaraq Qarabağda işləməlidir. Azərbaycanın qanunları Azərbaycanın hər bir kəndinə, yaşayış məntəqəsinə şamil olunmalıdır və erməni kökənli vətəndaşlarımız da Azərbaycan qanunları ilə yaşamağı öyrənməlidirlər. Və yeri gəlmişkən bizim bu mövqeyimizə ABŞ-ın Ermənistandakı səfirindən güclü bir dəstək gəldi. O da açıqlama verdi ki, Qarabağda yaşayan erməni əhalisi Azərbaycan qanunları ilə yaşayıb, Azərbaycan qanunları ilə öz təhlükəsizliyini və azadlığını təmin olunmağını istəyə bilər. Yəni, bu barədə bir fərqli fikir yoxdur. Amma fərqli fikir nədədir? Ardıcıllıq işində. Baxın, bugün ABŞ və Avropa Birliyi həddindən artıq ciddi səylər göstərir ki, nəhayət Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalansın. Sülh sazişi üçün ortada olan variant bizim maraqlarımıza tam uyğun variantdır. Nə var o variantda? Qarabağda daxil olmaqla Azərbaycanın ərazi bütövlüyünün hamı tərəfindən, o cümlədən Ermənistan tərəfindən tanınması var. Baxın, təkcə bu sazişin imzalanması Azərbaycanın ərazi bütövlüyü ilə bağlı bizim indiyə qədər olan və bundan sonra ola biləcək bütün narahatçılarımızı aradan qaldırır. Yəni, hətta Ermənistan özü də Qarabağın Azərbaycanın ayrılmaz bir parçası olduğunu rəsmi sazişlə etiraf edirsə, o cümlədən bu sülh prosesində iştirak edən böyük güclər də bunu təsdiq edirsə, ondan sonra artıq Qarabağda olan o bir neçə 10 min nəfər erməni vətəndaşla bizim münasibətimiz olur, bizim tam 100% daxili işimiz. Yəni, indi də bu belədir. Amma indi problem axıra qədər həll olunmayıb deyə müxtəlif qüvvələrin ora müdaxilə imkanı qalır, bəhanə qalır müdaxilə üçün. Amma bu saziş imzalanandan sonra, Ermənistanın bu kağızda imzası olandan sonra və dünya birliyi bunu təsdiq edəndən sonra nə Ermənistan, nə istəsə Fransa, nə bir başqası artıq Azərbaycanın ərazi bütövlüyünü mübahisələndirə bilməyəcək, hansısa Qarabağa statusdan danışa bilməyəcək, onun müstəqilliyindən danışmağın mənası olmayacaq. Ona görə də bizim üçün çox vacibdir ki, əziz həmvətənlər, o saziş yubanmasın, o imzalanmalıdır. O imzalanması həmin sazişin bizə başqa nə verəcək? Bizə imkan yaradacaq ki, deməli, Rusiyanın o dırnaqarası sülhməramlarını sürətlə Ermənistanla razılaşandan sonra, burada əsas münaqişənin tərəfləri bizik, biz Ermənistanla razılaşandan sonra Rusiyanın o dırnaqarası sülhməramlarını nə edirik? Bölgədən yola salır. Bəli, sazişdən nəzərdə tutulduğundan daha tez də yola salmaq imkanı var. Ona görə də burada bizim Ermənistanla dil tapıb həmin o sazişi imzalamağımız lazımdır. Bu məsələdə də bizim üçün tarixi fürsət yaranıb. Çünki indi bir tərəfdən Paşinyan özü də öz xalqının maraqlarını əvvəlki, deməli ondan əvvəlki dövlət başçılarından daha yaxşı başa düşür və anlayır ki, bu coğrafiyada əbədi olaraq Türkiyə və Azərbaycanla münaqişədə olub inkişaf eləmək olmaz. Bunu anlayır, bunu etiraf eləmək lazımdır. İkincisi, onu da açıq demək lazımdır ki, bu günlər ABŞ başda olmaqla Qərbin də mövqeyi bir mənalı şəkildə Azərbaycanın ərazi bütövlüyündən yanadır. Ümumiyyətlə, bunu açıq demək lazımdır ki, məhz Rusiya-Ukrayna savaşında Rusiyanın bu etnik separatizmdən
bəhanə kimi istifadə eləməsi, bütün bu etnik separatizmlə məşğul olanların hamısının belə deyək, dəstəyini sıfırladı. Bu tək bizə aid deyil. İndi Gürcistanın da ərazi bütövlüyü üçün dəstək daha da artıb, Moldaviyanın ərazi bütövlüyü üçün də dəstək daha da artıb, Ukraynanın təbii ki, ərazi bütövlüyü bir mənalı şəkildə müdafiə olunur. Yəni, Rusiyanın məhz bu etnik münaqişələrdən öz iğrənc imperiya maraqları üçün istifadə eləməsini dünya gördükcə, Azərbaycanın da ərazi bütövlüyünə dəstək bir mənalı şəkildə artıb. Ona görə də dünya bugün Vaşinqton, Brüssel başda olmaqla istəyir ki, biz sülh sazişi imzalayaq və Rusiyanı buradan yola salaq. Deməli, bizə də bu sərf eləyir. Ondan sonra nə olacaq bu saziş imzalanandan sonra? Elə həmin o, belə deyək, beynəlxalq qarantor ölkələr var. Bu sülh danışıqlarında vasitəçilik edən ölkələr var. Üç növbədə onlara deyiləcək ki, baxın, biz indi Ermənistanla sülh sazişi imzaladıq. Biz öz konstitusiyamız, qanunlarımız çərçivəsində Azərbaycanın bütün vətəndaşlarını, o cümlədən erməni kökənli vətəndaşlarının hüquq və haqlarını, azadlıqlarını da tanımağa hazırıq. Yer gəlmişkən gərək bizim də haqqımızı, hüququmuzu tanısınlar. Əksəldirdə bu ölkənin 99,5% üçün diskriminasiya olacaq. Necə durub İlham Əliyev beynəlxalq aləmə car çəkəcək ki, bizim konstitusiya ilə erməni kökənli vətəndaşlara verdiyimiz hüquqların hamısı təmin olunacaq, amma erməni olmayan Azərbaycan vətəndaşlarını bundan sonra da biz əsarətdə, hüquqsuz vəziyyətdə saxlayacağıq. Bunu necə demək olar, necə eləmək olar? Ona görə də mən bunu hər dəfə vurğulayıram. Deməli, bu hüquq və azadlıqlar bütün azərbaycanlılara şamil olunmalıdır. Və ondan sonra həmin o beynəlxalq güclərə təklif olunacaq ki, yaxşı, bizi eşitmirlər, biz siz də cəhd edin başa salmağa. Hansı ölkənin daxilində onun qanunlarına tabi olmayan 10-15 min nəfərlik silahlı dəstə ola bilər? Hansı dövlət bununla barışar? Siz, hörmətli ABŞ, Fransa, Almanya, başqa aparıcı dövlətlər, siz barışarsınızmı sizin ölkənizdə 10-15 min nəfər sizin qanunları tanımayan separatçı silahlı dəstə olsun? Təbii ki, yox. Biz də barışmırıq. İndi əgər dinciliklə onlar bizim ölkəmizi tərk edirlərsə, bizim maksimum humanizmimiz bu olar ki, onlara koridor verə çıxıb getsinlər. Yox, əgər bunu qəbul eləmirlərsə, silahlarını yerə qoymayacaqlarsa, bizim öz ölkəmizdə olan vətəndaşlarımızın dövlətə silah qaldırmasına biz necə barışa bilərik? Təbii ki, o zaman həmin o antiterror əməliyyatı labid ola bilər. Əgər bütün vasitələr tükənərsə, yenə də vurgulamaq istəyirəm. Bizim elə biz burada bir bəhanə axtarmalı deyilik bu əməliyyat üçün. Əgər imkan varsa, onlarla razıqa gəlmək və ya onlar silahı burada təhvil versinlər, ya da silahları ilə birlikdə koridor verək, getsinlər Ermənistana. Bunu eləyə bilərik. Yox, bunun heç biri qəbul edilmirsə, ondan sonra, demək, həmin o antiterror əməliyyatından danışıla bilər. Yəni, Azərbaycanın dövlət maraqları belə tələb edir. Bəs bu cür, o sülh sazişi imzalanmadan, İndi o antiterror əməliyyatını gündəmə gətirmək kimin maraqlarına xidmət edir? Bir mənalı şəkildə deyirəm, Rusiyanın. Bugün o sülh sazişinin əldə olunmasına yeganə mane olan Rusiyadır. Bugün Azərbaycanla Ermənistan arasında sülhün əldə olunmasının ən çox zərəri Rusiyadır. Və bugün Rusiyaya lazımdır ki, özünün Azərbaycanda və Ermənistandakı 5-ci kolonu vasitəsilə yeni bir münaqişə yaratsın. Başqa heç kimə lazım deyil. Siz fikir verirsinizmi? Ermənistan artıq Türkiyə ilə sərhədində kömürük məntəqəsi tikintisi ilə məşğul. Nəinki bizimlə? Türkiyə ilə də barışmağa hazırlaşırlar. Artıq kömürük məntəqəsi tikirlər. Hazırlaşırlar ki, sərhədləri açacaqlar. Ermənistan artıq o yeni situasiyaya hazırlaşır və Türkiyə buna doğru addım atır. Yəni, Türkiyə də istəyir ki, nəhayət Azərbaycanın ərazi bütövlüyü təbii şərti ilə, bu məsələdə bizim də, Türkiyənin də, hər bir Azərbaycanın da mövqeyi eynidir. Təbii ki, Azərbaycanın ərazi bütövlüyü şərti ilə, amma bu münaqişə sülhlə bitsin. Bəs də artıq Rusiyanı rahatsız almaqdan ötürü vaxtaşırı bizim dalaşıb, cavan övladlarımızı şəhid eləməyimiz yetər artıq. Və indi bu mövzunu qabağa çəkmək. O ardıcıllıqda, sülhdən öncəyə gətirib o antiterror əməliyyatlarını anons etmək əlbəttə ki, bizim milli maraqlarımıza yox, Rusiyanın milli maraqlarına uyğundur. Ona görə də hesab edirəm ki, bəli, Azərbaycan cəmiyyətindən də Azərbaycanın dövlət maraqlarına uyğun sülh prosesinə ictimai dəstək olmalıdır və Azərbaycan hakimiyyəti
həm ölkə daxilindən əhalinin təzyiqi ilə, həm də beynəlxalq aləmin təzyiqi ilə bu addımları atmalıdır və Azərbaycanla Ermənistan arasında nəhayət o sülh sazişi imzalanmalıdır. Biz bütün beynəlxalq təzyiqlərdən ölkənin canını qurtarmalıyıq və ondan sonra orada qalmış bir ovuc erməni kökənli vətəndaşın tərksilah edilməsi %100 bizim daxili işimiz olacaq və o mütləq həyata keçiriləcək. Ya elə, ya belə həmin o tərksilah etmə prosesi başa çatacaq.